Əuzu billahi minash-şeytanir-racim. Bismillahirrahmanirrahim. Elhamdülillahi vəhdahe vəs-salatu vəs-salamu ala man la nabiyyi ba'dahu. Amma ba'd. Fit zekatı, fitr zekatı və Ramazan bayramı zekatı. Alimlərimiz bunun İkmətini iki şəkildə mütaliə ediblər. Hər bir əməlin nöqsanı olduğu kimi orucun da nöqsanı vardır. Oruc sadəcə yeməkdən, içməkdən, cinsi münasibətdən geri durmaqdan ibarət deyil. Eyni zamanda qibətdən, pis söz söyləməkdən, başqasının xətinə dəyməkdən, qəlbə mənfi təsir edəcək əməllərdən də geri durmaqdır. Lakin çox az insan bu vəsiflərlə sahib ola bilərdir. Necə ki, namazın nöqsanını səf səcdəsi tə라fi edir, orucun nöqsanını da fitrə zəkatı tə라fi edər deyirlər. İkinci mütələh o gün bayram günüdür. İmkanı olanlar imkanı olmayanlara öz mallarından verirlər ki, imkanı olmayanlar bayram günlərində Beyinlərini birdə necə pul qazanacaqlar deyə məşğul etməsinlər. Özlərini tamamilə ibadətə, özlərinin tamamilə ailələrinə yönləndirə bilsinlər. Şafiə məzhebina görə fitrə zekatı fərzdir. Fitrə zekatının vacib olması hansı şərtlərlə meydana gələr? Fitrə zekatı müsəlman olana fərzdir. Müsəlman olmayana fitrə zekatı fərzd deyil. İkincisi, fitrə zekatı Ramazan ayının son gününün günəşin batmasına şahid olanlar üçün vacibdir. Yəni bir insan Ramazan ayının son gününün günəşin batmasından öncə vəfat edərsə, artıq onun boynunda borc olaraq qalmaz. Ancaq kim o günəşin batmasına, o gün o günəşin batmasına şahid olar, daha sonra vəfat edərsə, ondan fitr zəkatının çıxarılması vacibdir. Ramazan ayının son günü günəş batmadan öncə bir uşaq dünyaya gələrsə, onun fitr zəkatı verilməsi vacibdir. Ancaq günəş batdıqdan sonra uşaq dünyaya gələrsə, onun fitrə zəkatı verilməsi vacib deyil. Dedik ki, son günün günəşin batmasına şahid olmaqla vacib olur. Lakin istəyən biri Ramazan ayı girdikdən etibarən fitrə zəkatını çıxara və verə bilər. Bunda hər hansı bir problem yoxdur. Namaza getmədən öncə, yəni bayram namazına getmədən öncə verilməsi vacibdir. Əgər üzürsüz bir şəkildə bayram namazından sonraya saxlayarsa, yəni gecikdirsə, məkruddur. Bayram günündən sonrakı günə keçirərsə, üzürsüz bir şəkildə O zaman isə haramdır. Adam fitz zəkatına niyyət etdi, fitz zəkatını çıxartdı, lakin malı yanında deyil. Verəcək başqasına, haqq edənlərə verəcək, layiq olanlara verəcək, ancaq malı yanında deyil. Sabah bu mala nail olacaqdır, yəni onu əldə edəcəkdir. Sabah buna əl çatacaqdır. O zaman burada bir üzr var. Ona görə gecikdirə bilər. İkinci üzr nə ola bilər? Fitz zəkatını çıxardı, lakin verəcək olan şəxslər yanında deyil. Mütləq Onlara sabah çata biləcəktir və ya bir sonrakı gün bu şəkildə üzürlü olaraq gecikdirə bilər, bunda bir problem yoxdur. Lakin fitz zəkatını çıxarar, onun yanında və ya evində saxlayar. Qohumun gələcək, qonşum gələcək və ya uzaqdan başqa salih birisi gələcək, yetim gələcək. Onlar alacaq deyə yanında saxlayar və bu şəkildə gecikdirərsə, bayram namazından sonraya gecikdirilməsi məkruh, o gündən sonraya gecikdirilməsi isə haramdır. Yəni bu bir üzür deyil. Kəndlərimizdə bu şəkildə çox edirlər, buna çox diqqətli yanaşmaq lazımdır. 3-cü şərt: Bayram günü və gecəsi özünün və baxmaqla məkülləf olduğu şəxslərin məskənini qarşılayacaq. Yəni oturmağa, qalmağa yerini qarşılayacaq. Yeyəciklərini, içəciklərini qarşılayacaq yeyinəcəklərini qarşılayacaq. Bundan əlavə başqa təməl ehtiyacları varsa, onları qarşılayacaq. Bundan əlavə bir malı sahibdirsə, o zaman fitrə zəkatını verər. Bəs bütün bunlara malik olub eyni zamanda borcu olan şəxsin hökmi nədir? Bizim mötəbər saydığımız görüş odur ki, borc fitrə zəkatına mane deyil. Fitrə zəkatı nəyədən çıxarılır? Fitrə zəkatı o yerin təməl qidası nədirsə, ondan çıxarılır. İmam Şəfi i rahmetullah alayih al-umadla əslında deyir ki, əgər bir bölgə qarğıdalını, ağdarını, çovdarı və ya digər özündən zəkat düşən dənli bitkiləri təməl qida olaraq qəbul edərsə, yəni təməl qida olaraq bundan istifadə edərsə, onlar bundan zəkat verməlidirlər. Çünki Peyğəmbərimiz sallallahu alayhi və sallam taamdan zəkat verməyə fərz etmişdir. Yəni yeyəcək olan şeylərdən və onu da arpa, xurma olaraq adlandırılmışdı. Biz buradan anlayırıq ki, Peyğəmbərimiz sallallahu alayhi və sallamın buradan muradı təməl qidadır. Burda nə gördük? İmam Şafi rəhmətullahı alayhi, Peyğəmbərimiz sallallahu alayhi və sallamın hədisini zahirən anlamadı. Onun mənasına nüfuz etməyə çalışdı. İmam Əbu Hanifa rahimahullahu taala, o da Peyğəmbərimiz sallallahu alayhi və sallamın hədislərinə hər zaman ki kimi məqsədi nədir? Mənası nədir? Ona nüfuz etməyə çalışaraq deyir ki, nəqd olaraq da fitz zəkatı verilə bilər. Yəni pul ilə fitz zəkatı verilə bilər. Məzhebimizdə alimlər ittifaq ediblər ki, pul ilə, yəni şafii məzhebində alimlərimiz ittifaq edib ki, pul ilə fitz zəkatı çıxarılmaz. Kim pul ilə fitz zəkatını çıxararsa, keçərli deyil, boynundan borcu düşmüş olmaz. Lakin bu keçmiş bütün məzheb alimlərimizin sözləridir. Müasir alimlərimizə gəldikdə isə onlar deyir ki, Sən istəsən bu günün şərtlərinə diqqətə alaraq Hənəfi məzhebini təqlid edərək fitr zəkatını çıxara bilərsən. Əgər sən Əbu Hanifa Rahmatullahı Alayhi təqlid edərək fitr zəkatını çıxarmış olsan, fərziyyətini də yerinə gətirmiş olursan və boynundan bu borc da düşmüş olur. Baxın, burada alimlərimiz deyirlər ki, Hənəfi məzhebini təqlid edə bilərsən. Demirlər ki, Şafi məzhebinin görüşü budur. Bəziləri özlərinin əziyyətə salaraq Şafi məzhebində zəif belə olsa buna fətva verən alimlərin sözlərini axtarırlar. Bəli, Şafi məzhebində bəlkə də bununla bağlı zəif bir görüş var, lakin zəif bir görüşlə fətva verirlərmi? Xeyr. Bəli, zəif bir görüşlə insanlar özləri üçün bunu əməl edə bilərlər. Amma bu da ixtilaflı bir məsələdir. Ona görə Həbib ibn Yusuf Əşşafii, rahimahullah, al-Fatawa al-Mu'tamadada bu kimi məsələləri qeyd edərək deyir ki, məzhəbin içərisindəki zəif bir görüşü almaqdansa başqa məzhəbin müəttəmed görüşünü almaq daha əvladdır. Niyə? Məsəl üçün burada görürük. Baxın, deyir ki, bunu İbn Hacərdən İmam Rəmli Rəhmətullah Əleyhdən nəql edir. Niyə? Çünki məzhəbin içindəki zəif bir görüşü almaq ixtilaflı məsələdir. Ancaq başqa bir məzhəbin Müəttəm görüşünü təqlid etmək isə ittifaq edilən məsələdir. Yəni bir hər hansı bir məsləhət varsa, hər hansı bir darlılıq varsa, o zaman başqa bir məzəhibin görüşü təqlid edilə bilər. Alimlərimiz bu xüsusda buna icazə veriblər. Niyə sən gedib bir də məzəhibin içərisində zəif bir görüşü axtarmaqla özünü məsul hiss edirsən? Bunu nəql etməyin bir mənası yoxdur. Ona görə də alimlərimiz açıqca başqa bir məzəhəblə, yəni hənəfi məzəhibin görüşünü təqlid edərək puldan zəkatın çıxarılacağını deyirlər. Zaten biz digər görüşlərə də alimlərimizə tabeyik. Burada da alimlərimizə tabeyik. Onlar deyirlər ki, təqlid edə bilərsən. O zaman biz də təqlid edərək bunu rahat bir şəkildə yerinə yetirə bilərik. Kim istəyərsə məzhəbin mötəməd görüşünü alır və buğda ilə çıxarar, kimsə ona bir söz deyə bilməz, kimsə onu tənə edə bilməz. Kim istəyər Abu Hanifa Rəhiməhullahın görüşünü alır, pul ilə fitr zəkatını çıxarar, kimsə ona tənə edə bilməz. Hər iki görüş də səhabələrin görüşüdür. Yəni Peyğəmbərimiz sallallahu alayhi və sallamın hədisini kimsə olduğu kimi anlamayıb. Onun mənasına nüfuz etməyə çalışıblar. Səhabələr də, digərləri də. Ona görə də səhabələr arasında da bu məsələdə ixtilaf var. İmam Şafi də Peyğəmbərimiz sallallahu alayhi və sallamın hədisini zahirən almayıb, amma mənasına nüfuz edib. Abu Hanifa Rəhiməhullah da zahirən almayıb, daha çox mənasına nüfuz edib. Ona görə də məsələ ictihadi məsələdir. Kim hər hansı birisinə görə Digər nə tənə edirsə, bilsin ki, bu etdikləri tənə səhabələrə çatmaqdadır. Ona görə də diqqətli olsunlar. Bunlar ictihadi məsələlərdir. Kimsə bu məsələdə başqa birlərini töhmət edə bilməz, başqa birlərinə tənə edə bilməz. Belə bir insanlar ümumiyyətlə fiqhdən, ictihaddan və ya fiki məsələlərdən cahil insanlardır. Onların sözlərinə dönüb baxılmaz. Bəs nə qədər çıxaracaq? Bizə görə fitrə miqdarı 1 saat. 2 əlin ovucu 4 dənə iki əlin ovucu qədər. Təxminən 2400-2500 qram edər. Ehtiyatən 2500 qram deyirik. 2500 qramdan yuxarıya doğru gedir. Kim hənəfi məzhebini təqlid edər, pul ilə fitz zəkatını çıxararsa, əsas olan odur ki, həmin məzhebin bu məsələ ilə bağlı bütün görüşlərini alsın. Yəni hənəfi məzhebin dediyi miqdarı əsas alsın. O da nədir? 3.5, yəni 3 kilo yarım. Hər nə qədər bizim hesabımızda 2 kilo yarım dırsə, hənəfi məzhebində bu 3 kilo yarım dır. Onu hesablayaraq pul ilə zəkatını versin. İmkanı yoxdursa, məzhəbinlə görüşün diqqətə alaraq bunu edə bilərmi? Bəli, edə bilər. 2 kilo yarım buğdanı diqqətə alır, orta dərəcədən artıq onun qiymətinə qədər edərsə, onu zəkat olaraq verə bilər. Təxminən 3 manata yaxın bir şey edir. Burdan etibarən, yəni 3 manattan yuxarıya doğru nə qədər istəsə verə bilər. Çox verməsində hər hansı bir problem yoxdur. Təki azaltmasın. Fitlə zəkatı Həmin bölgənin təməl qidalarından olacaq dedik. Hal-hazırda Azərbaycanda və ya bizim bölgələrdə daha çox buğdadır. Çünki un olsun, digər şeylər olsun, makaron olsun və digər hər hansı şeylər hamısının əsli buğdaya dönür. Ona görə də təməl qidamız Azərbaycanda buğdadır. Bəlkə də düyü də Təməl qida olaraq Azərbaycan da istifadə edilə bilər. Ayrı bir məsələ, fitz zəkatının nəql edilməsi, yəni hansı bölgədə çıxarılıbsa, o bölgədən başqa bir yerə nəql edilməsi caiz deyil Şafi məzhəbinə görə. Amma Hənəfi məzhəbinin təqlid edən və çıxaran birisi bunu edə bilər, bunda bir problem yoxdur dedik. Çünki əsas olan nədir? Başqa bir məzsəbi təqlid ediriksə, o məsələlərini bütün hökmü ilə bərabər ələ almaqdır. Bizdə eyni zamanda vəkalət məsələsi vardır. Bu məsələ ilə vəkalət məsələsinin çox güclü bir əlaqəsi var. Necə? Bunu da qeyd edək. İnsan baxmaqla mükəlləf olduğu şəxslərdən fitz zəkatını çıxarmaq üçün vəkalət almaq məcburiyyətində deyil. Ancaq baxmaqla mükəlləf olmadığı şəxslərdən icazə ilə onların adına fitz zəkatı çıxara bilər. Cafi məzhəbinə görə vəkalət verən şəxsin bölgəsi, yəni kimin adından fitz zəkatı çıxarılırsa, Həmen bölge diqqət alınır. Rusiyada yaşayan oğlan, Azərbaycanda yaşayan atasına vəkalət verib, Azərbaycanda yaşayan atası onun adına fitz zəkatı çıxarırsa, yenə də o çıxarılmış olan fitz zəkatı Rusiyada yaşayan oğlanın olduğu bölgədə dağıdılmalıdır. Orada paylanmalıdır. Əsas olan budur. Ancaq deyirik ki, Hənəfi məzhebbinə görə nəql caizdir. Onu təqlid edərək də başqa bir yerə nəql edilə bilər. Kitablarımızda bu məsələlər qeyd edildiyi zaman Abu Hanifa rahimehullahın da görüşü nəql edilir. Ki, əgər çətində düşsəniz, bunu təqlid edə bilərsiniz deyə. Bunu kitablarda görə bilərsiniz. Başqa bir məsələ, fitə zəkatı kimlərə veriləcək? Fitə zəkatı normalda zəkat verilən şəxslər kimlərdirsə, 8 sinif vardır, onlara verilir. Yeskin, fəqir, Allah yolunda olanlar, məsəl üçün elm tələbələri buna daxildir. İnsanlara elm öyrətmək üçün olan alimlər buna daxildir, ancaq maaşlı hocalar buna daxil deyil. Borclu olanlar Allah yolunda savaşanlar və s. ilə. Hal-hazırda da günümüzdə isə bütün siniflər mövcud deyil. Şafii məzhebininə görə bütün siniflərə verilməsi lazımdır əslində. Ancaq Şafii məzhebində başqa bir görüş də var ki, ən az 3 sinifə də verilə bilər. Məsəl üçün miskinlərə, fəqirlərə, Allah yolunda olanlara fərqli-fərqli şəkildə verilə bilər. Daha zəif bir görüş də var ki, sadəcə bir siniflə də yetinilə bilər. Bu Şafii məzhebinin görüşüdür. Yəni bütün siniflərə bunlar verilməlidir, paylanmalıdır. Bunun yolu nədir? Məsələn, bir insan evində fitz zəkatını çıxardığı zaman hamısını cəm edər və ya 1 2 3 4 dənə ailə ilə bərabər bunlar cəm edər, sonra bunları fərqli-fərqli şəkildə ayırar və gedər ehtiyaclı olan şəxslərə fərqli-fərqli yerlərdə bunları paylayar. Yəni öz bölgəsində ona görə də fərqli-fərqli siniflərə bunu paylaşmış olardı. Lakin yenə də qeyd edirik ki, burada hənəfi məzhəbini təqlid edə bilər. Əbu Hanifa (rahimehullah)a görə isə sadəcə 1 sinifə vermək, sadəcə 1 nəfərə verməkdə bir problem yoxdur. Bu fitə zəkatı ilə bağlı toxunmaq istədiyimiz əsas məsələlər idi. Kimin bununla bağlı hər hansı bir şübhəsi və hər hansı bir deyəciyi varsa və ya sualı varsa, rəy bölümündə bunu qeyd edə bilər. Elhamdülillah rəbbil aləmin.